Cənab möhtərəm prezidentimiz, cənab İlham Əliyev cənablarına, sizə Göyçəqan sakini Müsəlmov Ceyhun danışan, sizdən xahiş edirəm ki, bizə köməklik göstərəsiniz. Xahiş edirəm, bizim bir işimizə baxasınız. Aprelin 4-də Kəpəz qorxuları anamı aparmışam xəstəxanaya, əməliyyat üçün aparmışdım. Aprelin 13-də anamı əməliyyat ediblər. 3 gün, 4 gün qalandan sonra çıxardıblar ki, xəstə sağalıb götürün, aparın. Amma Bakıda saxlayın, Göyçaya aparın. Biz də orada saxladıq, 3 gündən sonra xəstə ağır oldu, yenə qaytardıq, gətirdik. Ciyarına su gəlibmiş. Ciyarına suyu çəkdilər, səhər-səhər 11 qaldırılan dedilər, xəstə yaxşıdır, götürün, aparın. Dedik, xəstəyin vəziyyəti çox pisdir, bunu aparmalı. Dedilər, aparın. Gətirdik Göyçaya, rayona, rayonda da 3 gündən sonra pis oldu, Göyçaya banisəsinə yerləşdirdik. Həkimlə heç bir şey eləyəmək ki, bu əməliyyat olan yer aparılmalıdır. İmkanımız da mali cəhətimiz də çox zəif olduğunda heç bir şey eləyəmirdik. Mingəçevir şəhərindən 600 manata skorup hamış danışıb apardıq Kəpəz qospitala. Kəpəz qospitalda bir ay orada qaldı, malicələr gedirdi, bilmirdik nətər malicə edirlərsə. Bir aydan sonra xəstəni yenə çıxartdılar ki, yaxşı da aparın. Gördük xəstənin vəziyyəti həmənkindən də pis idi. Çıxartdıq, dedilər, Bakıda saxlayın, ev tutun, burada saxlayın. 3 gün orada qalandan sonra xəstələr yenə ağırlaşdığına görə Ümidi qospital var, orada apardıq, Fuat həkim vardı. Tapşırıq verdi, denginlərdən, aparatlardan analizlər hamısı keçindən sonra xəstənin vəziyyəti çox ağır idi, gəzmək olmazmış xəstəyə. Bunlar da deyir, xəstəni zorla gəzdirəsiz. Xəstənin yazdı Bakı Sağlamlıq Mərkəzinə, 4 gündür orada qalır. Bugün xəstəmiz çox narahat olduğuna görə diyanməsiyə yerləşdirdilər. Orada pullu banisiyyədə imkanımız yoxdur, zəifdir. Uşaq, oğlum üzr istəyirəm. İkinci Qarabağ döyüşçüsüdür, iştirakçısıdır, medalları var, siz tərəfdən medallar tərtib olunub. Biz Kəpəz qorxusalın direktoru Süleyman müəllim bizi çağırdırdı ora ki, nə qayraq bu xəstədən, həkimlərdən niyə şikayət eləmək istəyir? Dedim, həkimlər bizi səhv ediblər. Dedim, bəs şikayət edirdim, biri həkimlə, Səhiyyə Nazirinə şikayət edirdim, biri Səhiyyə Naziri Seymur həkimini tanıyıb, dostudur, nə bilim, nədir, mən cənab prezident bilmirəm, bunların adamları kimisə xəstəmizin üçün yaxşı baxmadılar, çox minus cəhətdən yanaşdılar, çox mənfidir xəstənin vəziyyəti. Xahiş edirəm, cənab prezidentimiz Seymur həkimdən, cənab həkim bizim çox xəstəmizə negatif baxdılar, çox vəziyyəti pisdir. İndi xəstəmiz yerləşdirmişik sağlamlıq mərkəzində, bizim də imkanımız yoxdur.